Salam hörmətli və dəyərli qanaz izləyicilərimiz. Bu gün sizə Masazır qəsəbəsindən çox gözəl, əla üslubda tikilmiş bir gözəl həyət evini təqdim edirəm. Hörmətli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, bax gördüyünüz bu gözəllik satışdadır. Evin təmiri titincə çox gözəl şəkildə aparılıb. Ümumilikdə 3.2 sot torpaq sahəsində inşa olunub və Masazır qəsəbəsinin ən ideal, ən perspektivli ərazilərinin birindədir. Hörmətli izləyicilərimiz, evdə o qədər, yəni möhtəşəm xüsusiyyətlər var ki, yəni hansından başlayacağımızı artıq yəni müəyyən edə bilmirik. İlk növbədə yəni bax buradan sizə həqiqətən gözəl bir visetkasını göstərərəm. Ba, bu formada gözəl bir setkası var. Hansı ki, yaylarında oturub rahat istirahat etmək üçün. Evin fasad, yəni bax çöl hissəsi ağlay daşlarla işlənilib. Bax orada yanında bağ hissəsi qoyulub. Həyəti bax bu formada gözəl. Tomet daşlar vurulub. Yəni bilən bilir ki, yəni ucuz bir şey deyil. Evin tikintisi yəni çox e, uzun müddət alıb. Bax bu formada xarici görünüşü də tikintisi də çox keyfiyyətlə aparılıb. Bu mülkdə ev 2 mərtəbəli, 5 otağlıdır və nəzərinizə də çatdırım ki, Masazır qəsəbəsində Əliyevayid prospektinə yaxın bir məsafədedir. Bax burada belə bir alt səsində boş bir e, zəmsi var. Burada da altında belə bir zəmsi var, hürmətinizə izah edəcəyəm. Bax gördüyünüz kimi. 5 otağdan ibarətdir. Deməli, bax burada sizə göstərim, sağ tərəfdən boş bir sahə saxlanılıb ki, Ev yesi öz zövqinə görə burda bağ, bağça şəraiti yarada bilsin. Deməli, bax burdan arxa tərəfə çıxış üçün qapı qoyulub. Oranı da sizə göstərəcəm. Bax burdan qalxırsınız, arxa tərəfə getmək olur. Deməli, evin mətbəx tərəfidir bu arxa hissəsindən. Burdan da mətbəxdən arxaya çıxış qoyulur. Yəni burada siz manqal qoyub rahat, yəni istifadə edə bilərsiniz. Hörmətli izləyicilərimiz, nəzərəcə çatdırım ki, evin tikintisi çox yüksək keyfiyyətlə aparılıb. Yəni son təmirə aid qısa işlər qalıb. Bax, burada görürsüz, həyətə qazon əkilib. Deməli, daha çox vaxt itirmədən daxil olacaq evin içinə qapısı uzaqdan idarə olunma jal sistemi ilə təchiz olunub. Deməli, qalxırıq evin içinə. Baxdığınız kimi burada balanslar şüşə ilə düzəldirib. Deməli daxil oluruq evin dəhlizinə. Deməli hörmətli izləyicilərimiz, bir daha də da nəzərə çatdırım ki, ev 5 otaqdan ibarətdir. Bu ikinci mərtəbəyə qalxan plekanlardır, monaytlanıq qoyulub. Bu hissə isti poldur. Bax belə bir girişdə mozaika yığılıb. Deməli girişdən sağ tərəfdə bu gözəl evin qonaq otağıdır. Bax gördüyünüz kimi çox gözəl bir qonaq otağı var. Sözün əsl mənasında Əla bir iki mərtəbəli evdir, almağa dəyər. Gördüyünüz kimi divar kağızları da səliqəlidir, döşəməsi yəni bahalı laminatdır. Yəni baxın, tavanı da çox gözəl şəkildə işlənilib. Və nəzərinizə çatdırmaq istəyirəm ki, mərtəbələr arası monolit betondur. 60-ın 60-a fundament dökülüb evə. Bax bu formada görsüz mətbəxinin hətta otaqında uşaqlardır. Mətbəxinin döşəməsi də ümumiyyətlə isti poldur. Və sizə videonun əvvəlində göstərdiyim kimi, baxın burdan evin arxasına keçid var. Yəni rahat evin arxasına keçəcək, mətbəxdən çıxmaq olar. Və burada birinci mərtəbədə də yataq otağı nəzərə alınılıb. Bax belə bir yataq otağıdır. Bu otağın da döşəməsi isti poldur. Və baxın burada da belə bir Həvəmli otağıdır. Və qalxacaq evin ikinci mərtəbəsində. İkinci mərtəbədə də 3 yataq otağıdır və bir daha da nəzərinizə çatdırım ki, bax bu hissə monolit betondan əvəz olunub. Deməli, ikinci mərtəbədə 3 yataq otağıdır. Bax gördüyünüz kimi, yəni təmir işləri çox gözəl şəkildə aparılıb. Qısa müddət ərzində yəni tam təhvil veriləcək. Yəni bax buranın döşəməsi istipoldur. Bak burada belə bir geniş qonaq otağıdır, həmkəsdə izləyəcəyəmiz. Daha doğrusu yataq otağıdır. Bak bu formada işlənilib. Burdan da birbaşa duz gölünə panoraması var. Baxın. Demək duz gölünə panoramadı, havalı bir yerdədir. Yəni bax otaqlarda <laughs> kondisioner yeri, televizor yeri qoyulub. Burda da növbətiyət otağıdır. Baxın bu formada növbəti otaqdır. 2-ci mərtəbədə də hamı otağı var. Duş kabinə qoyulub, baxın burada. Və 2-ci mərtəbədə olan növbəti yataq otağımızı da göstərəm. Bax burada da növbəti yataq otağıdır. Deməli, burada evin belə bir balkonu var. Ümid edirəm izləyəcəyimiz. <coughs> videomuzu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız və sonda bu gözəl evin qiymətini sizə qeyd edim. 150 min manata təklif olunur. 3,2 sot torpaq sahəsindədir. Masazır qəsəbəsində çox əla bir ərazidədir. Reabilit prospektinə yaxın bir ərazidə gözəl bir yerdə yerləşir. Qiymət də real alıcıya endirim nəzərdə tutulur. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.